Sentyabr ayının son günündə Kəlbəcər rayonunda yerləşən 3 filiz yatağının Türkiyə şirkətləri tərəfindən işlənməyə verilməsini Azərbaycanın Ermənistan üzərində təkcə hərbi sahədə deyil, həm də iqtisadi sahədə qələbəsinin rəmzi davamı sayıla bilər. Bu məqam imzalanma mərasimində çıxış edən İqtisadiyyat Naziri Mikayıl Cabbarov tərəfindən xüsusilə vurğulanıb. Bugün imzalanma mərasimi üçün toplandığımız müqavilənin predmeti işğaldan azad edilmiş ərazilərimizdə, doğma Kəlbəcərimizdə o cümlədən real dağ mədən fəaliyyətin başlanılması ilə ölkəmizin sözün əsl mənasında geniş miqyaslı bərpa işləri ilə yanaşı artıq iqtisadi fəaliyyətin həyata keçirilməsində vacib bir gün, vacib bir mərhələdir. Əslində, 1-ci Qarabağ müharibəsindən sonra Ermənistanla atəşkəs imzalayan Azərbaycan müharibəni dayandırmamışdı və iqtisadi müstəvi üzərinə keçirmişdi. Elə rəsmi Bakının atəşkəsin imzalanmasına razılıq verməsini də bu müharibənin bir taktiki gedişi saymaq olar. Təsadüfi deyil ki, atəşkəs imzalandıqdan bir neçə ay sonra 1994-cü il sentyabrın 20-sində Azərbaycan dünyanın aparıcı neft şirkətləri ilə Azərçıraq günəşli yataqlar blokunun işlənməsi üzrə əsri müqaviləsini imzaladı. Bununla da Azərbaycan üçün iri sərmayələr yolu açıldı. Bağlanmış atəşkəs müqaviləsi buna paralel olaraq dünyadan Ermənistana aparan əksər yolları bağladı və Ermənistan iqtisadiyyatının böyük çöküşü başladı. İş yerlərini itirən və ailələrini dolandıra bilməyən ermənilər Ermənistanı kütləvi şəkildə tərk etməyə başladı. O vaxt Rusiya və Ukraynanın müxtəlif şəhərlərinə çörək pulu üçün səpələnmiş ermənilər arasında hətta belə bir deyim yaranmışdı. İravandan axırıncı çıxan Zvarnus aeroportunun işığını söndürsün. Ermənistandan gedənlərin çoxu qeyri-rəsmi əmək miqrantı kimi köçsə də, rəsmi şəkildə köçənlərin, yəni Ermənistan vətəndaşlığından çıxmaları barədə beynəlxalq normalara uyğun şəkildə sənəd gətirərək bu ülkənin Xarici İşlər Nazirliyinə təqdim edənlərin sayı 700 minə yaxın oldu. Əgər 1994-cü ildə Ermənistan əhalisinin sayı 3,7 milyon idisə, 1999-cu ildə bu rəqəm artıq 3 milyona düşmüşdü. Ermənilər o vaxt Azərbaycana rəhbərlik edən təcrübəli siyasətçi Heydər Əliyevin çox hədəfləri nişan almış bu uzaq görən siyasətini anlaya bilmirdilər. Ermənistanın o vaxtki lideri Levon Terpetrasyan yalnız 3-4 ildən sonra ayıldı, Ermənistanı gözləyən böyük fəlakəti anladı və torpaqları Azərbaycana qaytararaq sülh müqaviləsi imzalamağı təklif etdi. Təbii ki, o vaxt Ermənistana bütün sahələrdə nəzarət edən Qarabağ klanı onu başa düşmədi. Terpetrasyan hakimiyyətdən uzaqlaşdırıldı və üstəlik Azərbaycanla sülh tərəfdarı kimi tanınan Karen Demirçiyan da 1999-cu ildə bir neçə siyasətçi ilə birlikdə parlamentdə qətlə yetirildi. Qarabağ klanı bütünlükdə hakimiyyəti ələ keçirdikdən sonra da miqrasiya davam etdi. 2010-2015-ci illərdə Ermənistanın real əhali sayı 1,9 milyona düşür və 2-ci Qarabağ müharibəsindən sonra Ermənistanı əmək miqrantı kimi tərk edənlərin sayı 700 minə çatır. Artıq pensiya yaşına çatmış adamlar da Ermənistanı tərk edir. Bunun da səbəbi var. Ermənistanda yaşlı adamlara verilən pensiyalar yaşayış minimumundan çox aşağıdır. Məsələn, Ermənistanda minimal pensiya 36,5 min dram, yəni 75 dollar olduğu halda yaşayış minimumu ayda 61 bin drama, yəni 125 dollara bərabərdir. Azərbaycanda isə fərqli mənzərədir və minimal pensiya 200 manat, yəni 118 dollar olduğu halda yaşayış minimumu 190 manat, yəni 111 dollardır. Ermənistanda pensiyaların həddindən artıq aşağı olması Mir Şahinin Zəngəzurun Şurnuxu kəndində yaşayan erməni ərarvatla söhbətində də vurğulanır. Нормально зарабатываете или так? Он пенсию сейчас. А сколько пенсия у вас? 100 долларов не будет.
Ermənistanda yaşayış minimumu isə bir nəfər üçün 125 dollardan başlayır. Təbii ki, yaşlı insanlar sağ qalmaq üçün onlara lazım olan əlavə 50 dolları ya Rusiyada işləyən qohumlarından almalı, ya da bir təhər çabalayaraq özləri qazanmalıdırlar. Blokada şəraitində isə bu pulu qazanmaq olmur. Bütün bunlar Ermənistanın düşdüyü iqtisadi fəlakətin yalnız görünən tərəfidir. Reallıqda isə Qarabağ klanının apardığı bu avantürist siyasət Ermənistanın gələcəyini də təhlükə altına alır. Klan Qarabağı işğal altında saxlamaq üçün böyük xarici borcların altına girib və Ermənistanın xarici borcu artıq ümumdaxili məhsulun 62%-nə bərabərdir. İqtisad elmi xarici borcun ümumdaxili məhsulun 60%-nə bərabər olmasını ölkə üçün təhlükə həddi sayır. Azərbaycan üçün bu göstərici 20%-in ətrafında dəyişir. Ermənistan xarici borcdan xüsusilə Serj Sarkisyanın dövründə çox istifadə edib, amma bu borclar Ermənistan iqtisadiyyatının inkişafı üçün deyil, klanın ələ keçirdiyi dövlət aparatının və işğalçı ordunun saxlanmasına gedib. Ermənistana dilən payı kimi verilən xarici borclar yalnız Rusiyadan silah almağa imkan verirdi ki, bu da avtomatik olaraq Ermənistan ordusunu Azərbaycan ordusunun qarşısında güçsüz vəziyyətə salırdı. Avropada qazın qiyməti üzrə yenidən tarixi rekord qeydə alınıb və Niderlandın TTF xabında 1000 kubmetr qazın oktyabr futures üzrə qiyməti 1030 dollar olub. Dünya energetika bazarında böyük əks-səda doğurmuş bu hadisəni Azərbaycan iqtisadiyyatı üçün də böyük gəlirlərin anonsu saymaq olar. Hər halda orta və uzaq perspektivdə Azərbaycanın əsas karbohidrogen gəlirləri təbii qazla bağlı olacaq. Əslində, Avropada təbii qaz avqustdan kəskin bahalaşmağa başlayıb və 30 avqustda qiymətlər 1000 kubmetr üçün 600 dollarlıq həddi keçib. 9 sentyabrda qiymətlərdə 700 dollarlıq və 14 sentyabrda 800 dollarlıq hədd keçilib. 15 sentyabrda təbii qazın 1000 kubetinin qiyməti 970 dollara yaxın olub. Beləliklə, ilin əvvəli ilə müqayisədə qiymətlər 4 dəfə qalxıb və artıq 15 günə yaxındır ki, qiymətlər 1000 kubmetr üçün 1000 dollara yaxındır. Qiymətləri qaldıran səbəblər arasında 2020-ci ilin soyuq qışı və bu yay baş vermiş anomal istilər sadalanır. Həmçinin, bazarda belə bir fikir formalaşıb ki, Avropada qaza tələbat artıb və bu artım təxminən 30 milyard kubmetr səviyyəsində qiymətləndirilir. Bu artımda soyuq qışla yanaşı həm də Avropada pandemiyadan sonra sənayenin öz işini bərpa etməsi də səbəb kimi göstərilir. 2020-ci ildə Avropada 541 milyard kubmetr qaz istehlak edilib. Yəni, bu il Avropada qaza tələb təxminən 570 milyard kubmetr təşkil edəcək. Bundan başqa, Avropa və Amerikanın rəsmi dairələri qazın qiymətinin bu cür bahalaşmasında günahı Rusiyada və konkret olaraq bu ölkənin Gazprom şirkətində görürlər. Əvəzində isə Rusiya prezidenti Vladimir Putin buna cavab olaraq bildirib ki, bazarda yaranmış bu vəziyyətin əsas günahkarı qazın qiymətinin bazar əsasında formalaşmasına çalışan Avropa Komissiyasıdır. Ekspert İlham Şaban Real TV-yə müsahibəsində bildirib ki, hər şey Avropa Komissiyasının bazarda inhisar münasibətlərinin səviyyəsini aşağı salmaq niyyətindən qaynaqlanır. Əvvəllər ümumiyyətlə Rusiya öz qazını Avropada necə satırdı? Bu Gazprom eksport şirkəti, hansı ki 100% Gazprom şirkətinin demək törəmə şirkətidir və qazın ixracına cavabdehdir. Hər bir ölkəyə ki, hansı ki o ixrac var, o ölkələrlə uzun müddətli müqavilələr imzalanırdı. Məsəl üçün, Türkiyə Cümhuriyyəti ilə 86-cı ildə qaz müqaviləsi, alqı-satqısına dair qaz müqaviləsi imzalanıb. Beləcə də Avropanın bir çox ölkələri ilə 20 il, 25 il müddətinə adətən müqavilələr imzalanırdı. Və bu müqavilələrdə təbii ki, müəyyən dövr üçün qiymətlər hər iki tərəfi qane edən, razılaşdırılmış qiymətlər ortaq götürülürdü və qeyd edilirdi ki, hansı müddətdən bir və hansı şərtlərlə o yuxarı-aşağı dəyişdirilə bilər. Təbii ki, bu mexanizm həm istehlakçının əvvəlcədən müəyyən edilmiş əlverişli sabit qiymətlərlə qaz almasına, həm də istehsalçının çıxardığı qazı satmaqda problemlə üzləşməyəcəyinə zəmanət verirdi. Çünki neftdən fərqli olaraq təbii qazı ciddi xərc çəkmədən anbarlarda yaxud tankerlərdə saxlamaq mümkün deyil.
uzun illər Avropaya qaz ixracında əsasən bu rentabelli mexanizmə əsaslanılıb. Lakin İlham Şabanın sözlərinə görə 2005-ci ildə Avropa yeni doktrina qəbul edib və mexanizmə dəyişiklik edilib. Bu enerjinin diversifikasiyalaşdırılması, yəni şaxələndirilməsi, özünə, öz bazarına daxil olan enerji resurslarının müxtəlif mənbələrdən daxil olmasına şərait yaratmaq. İkincisi, qanunların qəbul edilməsi ilə bu bazarda rəqabətin artırılmasının təmin edilməsi. Üçüncüsü, enerji effektivliyi və dördüncüsü, alternativ energetikanın inkişafı idi. Və bütün bunlar yavaş-yavaş, belə deyim ki, gündəmə gəldi. Hələ 2009-cu ildən onlar artıq başladılar sərt şəkildə bu qanunları tətbiq etməyə, o baxımdan ki, bu enerji paketi ki, hasil edən, nəql edən və satış həyata keçirən bir şirkət ola bilməz. Buna paralel olaraq Avropada qazın spot qiymətlərlə, yəni hərraclarda qısa müddətli müqavilələrlə satışı təşkil edilir. Spot bazarı nədir? O spot bazarı müxtəlif müqavilə formaları var. Birincisi odur ki, günlük. Bugün müqavilə bağlanır, sən sabah o həcmi götürməlisən. Pulu bugün ödənilir. Sən onu götürdün, götürmədin, fərqi yoxdur. Artıq pulu getdi. İkincisi, 3 günlük var, həftəlik var, aylıq var. Ondan sonra bu bir aya qədər olan müddətdəki spot bazarıdır. Sonra rüblük var. Yəni bir aydan sonra rüblük gəlir. Sonra mövsümü var. Yəni yazda sən qış mövsümünün, payız qış mövsümünün qazını ala bilərsən. Qabaqçıdan pulunu verirsən, riskə gedirsən, nə olar olar, ancaq futuresin marağı da budur. Avropa bu addımı ilə Rusiya qazından asılılığı 25% salmağa çalışır. Real olaraq Rusiya qazının istehlakı 34% ətrafındadır. Həm də aydın olur ki, Rusiya artıq qazı spot qiymətlərlə satmağa daha çox üstünlük verir. Bu həftənin məlumatlarından belə aydın olur ki, Rusiya qazının 87% spot bazarında satılır, yəni 13% uzun müddətli müqavilələrin payına düşür. Son qiymət artımının bir səbəbi kimi də Rusiyanın fevral üçün future satışlarından imtina etməsi də göstərilir. Buna görə fevraldan sonra bazarda nə baş verəcəyi qeyri-müəyyəndir. Bazarda əmtə artıqlığı üzündən qiymətlər kəskin düşə də bilər. Amma Azərbaycan bu cür risklərdən sığortalanıb, çünki öz qazını birbaşa müqavilələrlə satır. Azərbaycan spot bazarında iştirak eləmir, ancaq. Azərbaycan uzunmüddətli müqavilələr əsasında bilməyənlər üçün deyim ki, bizim Şahdəniz istər birdən olsun, istər Şahdəniz 2 layihəsindən olsun, biz bunları 10 illiklər üzrə belə deyim, müqavilə imzalayıb satırıq. 2001-ci ilin martında Şahdəniz 1 layihəsi üzrə 20 illik kontraktımız vardı. 2013-cü ildə qazın artıq bazara çıxmasından sonra 25 il müddətinə, yəni o zaman 18 hesab olunmuşdu, ancaq Avropa bazarına demək 31 dekabr 2021-ci ildə çıxdı. Demək, müddəti bitir 2045-ci ilin 31 dekabrında. Yəni biz bu cür qaz alqı satqısı həyata keçiririk. Amma buna baxmayaraq Azərbaycan bu bazarı da öyrənir. 2021-ci ildə ilk dəfə olaraq qısa müddətli dövr üçün qaz müqaviləsi bağlayaraq İtaliya bazarında satış həyata keçirib. İstənilən halda spot bazarında qiymətlərin yüksək olması birbaşa müqavilələrin də qiymətlərinin səviyyəsinə təsir edir. Bu isə ölkəyə daxil olan karbohidrogen gəlirlərinin artması ilə nəticələnir. Pandemiya dünyada ayaqqabı çatışmazlığına səbəb olub ki, bu əsasən idxal ayaqqabısı geyinən Azərbaycanda da ciddi problemlər yarada bilər. Amma Real TV ölkədə mövcud olan potensialı araşdırıb və məlum olub ki, ölkə iqtisadiyyatı bu problemi uğurla həll etməklə yanaşı, bu sektorda yaradılan əlavə dəyərdə ciddi artıma nail ola bilər. Hər şey ondan başlayıb ki, dünyada məşhur idman geyimləri şirkətlərindən biri olan Nike gözlənilən ayaqqabı çatışmazlığı barədə xəbərdarlıq edib.
Şirkətin yaydığı məlumatda deyilir ki, pandemiya Asiyadan Avropaya ayaqqabı ixracında problem yaradıb və bu, Asiyada işçi çatışmazlığı ilə bağlıdır. Statistikaya görə dünya üzrə ayaqqabı istehsalının 90% Asiya ölkələrinin payına düşür. Ayaqqabıların 10% isə dünyanın digər ölkələrində istehsal edilir. İstehlakda da Asiya ölkələri liderdir və geyilən ayaqqabıların 50% Asiya ölkələrinin payına düşür. Avropanın ayaqqabı istehlakında payı 15%, Şimali Amerikanın payı da 15%-dir. Avropa İttifaqında ildə 2 milyard 680 milyon ayaqqabı satılır. İttifaqın 453 milyon əhalisi var. Yəni, Avropada hər il adam başına 5,9 ayaqqabı satılır. Şimali Amerikada il ərzində adam başına satılan ayaqqabı sayı 5,6, Afrikada isə 1,6-dır. Azərbaycanda bu göstərici 3,13 ayaqqabı ətrafında dəyişir. Dövlət Statistika Komitəsinin məlumatına görə 2020-ci ildə ölkəyə 31,5 milyon ayaqqabı idxal edilib və bunun üçün 67,4 milyon dollar vəsait xərclənib, yəni idxal olunan hər ayaqqabı üçün orta hesabla 2 dollar 14 sent ödənib. Ölkəyə ayaqqabı Çindən və Türkiyədən gətirilir. Ticarətçilər bazarda satdıqları ayaqqabını əsasən Türkiyə malı kimi təqdim etsələr də qiymətdən görünür ki, Çin malı daha üstünlük təşkil edir. Çünki bazarda Türkiyə istehsalı olan ayaqqabıların qiyməti 60 manatdan başlayır. Dövlət Statistika Komitəsinin digər məlumatında isə bildirilir ki, 2020-ci ildə Azərbaycanda cəmi 500 min ayaqqabı istehsal edilib. Lakin bu, Azərbaycanın tam istehsal gücünü əks etdirmir. Müstəqil mənbələrin araşdırmasına görə Azərbaycan müəssisələri bazara gün ərzində təxminən 4 mindən bir qədər çox ayaqqabı verir. Bu, il ərzində 1,5 milyon ayaqqabı deməkdir. Göründüyü kimi, pandemiyaya görə mövcud potensial tam istifadə edilməyib və ya istehsalın bir qismi də qeyri-rəsmi həyata keçirilib. Amma yerli istehsalın belə az olması yerli ayaqqabının bazarda ucuz Çin malları ilə rəqabət apara bilməməsindən qaynaqlanır. Yerli müəssisələr ayaqqabını topdan satışçılara ən azı 12-13 manatdan verirlər ki, onlar 4-5 manata təklif edilən Çin ayaqqablarını satış şəbəkələrinə paylamağı daha qazancı sayırlar. Hər halda qiymətinin ucuz olması səbəbindən bu ayaqqablar daha çox satılır. Pərakəndə satış bazarında Çin ayaqqablarının qiyməti 10 manatdan başlayır. Göründüyü kimi, Azərbaycan əhalisinin yalnız 5% yerli ayaqqabı geyinir. Böyük əksəriyyət isə Çindən gətirilmiş ucuz ayaqqabı almağa məcburdur. Dövlət İqtisad Universitetində bir neçə il əvvəl aparılmış araşdırma nəticəsində məlum olub ki, Azərbaycanın hazır ayaqqabı bazarının 80%-ni Çin malları tutur. Bundan əlavə, yerli istehsal məhsullarının 70% xam malda Çindən gətirilir. Göründüyü kimi, Azərbaycan bu problemi həll edərsə, yerli ayaqqabı istehsalı təxminən 30 milyon cütə yaxın artar. Pərakəndə satış bazarında yerli istehsal məhsulu olan ayaqqabının bir cütünün qiyməti təxminən 30-35 manat ətrafında dəyişir. Yəni, bu sektorda idxalı əvəzləməklə, ölkə ümumdaxili məhsulunu daha 1 milyard manat artırmaq imkanı var. Azərbaycan üçün bu səviyyədə istehsal elə də yenilik deyil. 1990-cı ildə 7 milyon əhalisi olan Azərbaycanda ayaqqabı istehsalı planı 25 milyon idi. Təbii ki, bu məhsulun əsas hissəsi Azərbaycanda istehlak edilsə də, müəyyən hissəsi ixraca gedirdi. O vaxt bunun üçün güclü maddi texniki baza və kadr potensialı yaradılmışdı. Azərbaycanın yerli ayaqqabı istehsalçıları ilə söhbətlərdən belə anlaşılır ki, bu potensialı yenidən bərpa etmək mümkündür. İş adamı İlqar Cəfərov Real TV-yə müsahibəsində bildirib ki, bu istiqamətdə artıq müəyyən addımlar atılır və alıcı keyfiyyətli yerli mal almağın daha əlverişli olduğuna inanır. Biz bu günləri kifayət qədər bazarda öz mövqeyimizi qoruyuruq. Demək olar ki, hər bir yerdə, bütün bölgələrdə, regionlarımızın hamısında bu günləri bizim malın satışı demək olar ki, xarici malın satışından daha üstündür. Bizim xalqımız yavaş-yavaş yerli malın istehsalının keyfiyyətini gördükcə, yerli mala daha çox dəyər verirlər. Yəni, bu günləri Azərbaycanda çox yüksək səviyyədə ayaqqabılar istehsal olunur. Laboratoriyamız var, ayaqqabılarımız laboratoriyadan keçir. Laboratoriyadan keçərsə, ondan sonra satışa icazə verilir.
Biznesmen bir çox məsələlərdə dövlətin dəstəyini ehtiyac duyduqlarını da etiraf edir. Məsələn, bir sıra iri müştərilər satın almalarda Avropa standartlarına uyğunluq sertifikatı tələb edirlər və Azərbaycan standartlarına uyğunluq sertifikatı ilə qani olmurlar. Mən düşünürəm ki, bu yanlışdır. Azərbaycanın standartlarına cavab verirsə, əgər laboratoriyadan da bu mal keçirsə və bunun sertifikatı da varsa, Avropa sertifikatına nə ehtiyac var ki Azərbaycanda? İlqar Cəfərov dövlətin dəstəyi ilə həll edilməli əsas problemlərdən birinin də xam mal məsələsi olduğunu bildirir. Məsələ bundadır ki, istehsalçılar ölkədə ayaqqabı istehsalı üçün keyfiyyətli xam mal tapa bilmədiklərinə görə xaricdən idxal etməyə məcbur olurlar. Bu da istər-istəməz qiymətləri bahalaşdırır. Mən düşünürəm ki, birinci dəri istehsal edən fabriklərə dəstək durmaq lazımdır. Çünki onlar dərmanları xarici ölkələrdən alırlar. Xarici ölkədən alanda da istər-istəməz dərinin qiymətləri qalxır. Və biz bu günləri xam malımızı İtaliyadan alırıq, poliuretanla işləyirik. Bu da ki, bildiyimiz kimi neftdən hazırlanır. Yəni, bizdə də şükür Allah neftimiz var. Sadəcə olaraq, Azərbaycanda bu neft sektorunda belə bir zavodlar da açılsa, düşünürəm ki, burada da poliuretanı istehsal eləyə bilərik. Xam malın qiymətlərində çox böyük bir fərq eləyir. Xam malın qiymətində də fərq eləsə, təbii ki, bu ayaqqabılarda da fərq eləyəcək. Yerli istehsalın qiymətləri daha da aşağı olacaq və bununla da xaricdən gələn malın qarşısını ala bilərik. Bu məsələnin həlli ölkədə çox sayda yeni iş yerlərinin açılmasına səbəb ola bilər. Məsələn, müasir avadanlıqlı sexdə bir işçi başına gün ərzində 15 ayaqqabı istehsal etmək mümkündür. Azərbaycanda ildə 30 milyon ayaqqabı istehsal edilməsi üçün nəzəri olaraq rayon və şəhərlərdə 10 minə yaxın yeni iş yerinin açılması yetərli görünür. Amma reallıqda isə bu rəqəmin böyük hissəsi fərdi ustalar tərəfindən yerinə yetiriləcək və fərdi usta gün ərzində maksimum 2 ayaqqabı tikə bilər. Yəni, yerli ayaqqabı bazarda hakim mövqeyə çıxarsa, Azərbaycanda da Türkiyədəki kimi insanlar ayaqqabını qonşu küçədə işləyən ayaqqabı ustasından alarsa, bu da ölkədə 10 minlərlə yeni iş yerinin açılması deməkdir. Çünki paralel olaraq xam mal istehsalı da qurulacaq. Bunun üçün dövlət öz resurslarından istifadə edərək insanlarda yerli məhsula inam aşılamalıdır. Ölkədə kütləvi ayaqqabı istehsalının bərpası həm də bir növ strateji məsələdir. Çağdaş dünya şərtləri Azərbaycanın ən azından güc strukturları üçün ayaqqabılarını özünün istehsal etməsi vacibdir. Məsələ bundadır ki, dəfələrlə ortaya çıxıb ki, böyük dövlətlər başqa dövlətlər üçün hərbi ayaqqabı yaxud ayaqqabı altılığı istehsal edərkən onlara xüsusi izləmə çipləri yerləşdirirlər. Bununla ölkələrin real hərbi gücü, müharibə vaxtı bölüklərin hərəkəti və s. ortaya çıxır. Buna görə də hökumət bütün resurslardan istifadə edərək yerli ayaqqabı sektorunun qurulmasına çalışmalıdır.